Avqust ayı Şir bürcü üçün həyəcan və özünə inamla dolu bir dövrün başlanğıcından xəbər verir. Öz dəyərinizi dərk edəcək və xarici dünyaya parlayacaqsınız. Bu dövrdə yaradıcılıq və liderlik qabiliyyətlərinizdən istifadə edərək hədəflərinizə fokuslana bilərsiniz. Daxili gücünüzü kəşf etmək və inamla hərəkət etmək sizi uğura aparacaq. Özünüzə inanın və parlamaqdan həzz alın. 1 Avqust Şir üçün bu, daxili kəşf və qurtuluş prosesini qeyd edir. Özünüzü daha dərindən dərk etmək və orijinallığınızı ifadə etmək imkanınız olacaq. Bu dövrdə yaradıcılığınızı ortaya qoya və daxili gücünüzü üzə çıxararaq hədəflərinizə fokuslana bilərsiniz. Özünə inamlı olun və parlamaqdan həzz alın. Daxili səyahətinizdə cəsarətli addımlar ataraq öz unikal ifadənizi kəşf edin. 16 Avqust Şir bürcü üçün yeni başlanğıclar və özünə inamınızı artıracaq enerji gətirəcək. Bu müddət ərzində siz öz yaradıcılıq və liderlik qabiliyyətlərinizi ön plana çıxarıb özünüzü ifadə edə bilərsiniz. 31 Avqust tam ay baş verəcək. Emosional bağlarınızı dərinləşdirdikcə daxili rahatlığı tapmaq üçün səyahətə çıxacaqsınız. Bu dövrdə emosional həssaslığınızı paylaşa və xəyallarınızı həyata keçirmək üçün yaradıcılığınızı istifadə edə bilərsiniz. Daxili gücünüzdə parlayarkən emosional tarazlığı qorumağa diqqət edin. Özünüzü ifadə edərkən və başqalarını dəstəklədiyiniz zaman səmimi davranın. 27 Avqust Sevgi həyatınızda ehtiraslı və hadisələrlə dolu bir dövrü qeyd edir. Romantika və tanışlıq mövzusunda daha cəsarətli və həvəsli ola bilərsiniz. Bu dövrdə romantik əlaqələrdə daha ehtiraslı və həyəcanlı olacaq, emosional bağlarınızı gücləndirəcəksiniz. Öz arzularınızı ifadə etmək və sevdiklərinizlə xoş anlar keçirmək vacibdir. Ehtirasınızı sərbəst buraxın və sevgi həyatınızdakı alovu qaldırın. 29 Avqust Sevgi həyatınızdakı gözlənilməz dəyişiklikləri və azadlıq axtarışını qeyd edir. Münasibətlərdə orijinallığınızı ifadə etmək və sərhədləri aşmaq istəyə bilərsiniz. Bu dövrdə emosional əlaqələrinizdə dalğalanmalar yaşaya bilərsiniz. Lakin yeni təcrübələr və azadlıq axtarışları da mümkündür. Özünüzü kəşf etmək, fərqli münasibətlər dinamikasını yaşamaq və daxili azadlığınıza əhəmiyyət vermək vacibdir. 2 Avqust Ünsiyyət və münasibətlərdə daha diqqətli, səbirli və anlayışlı olmalısınız. Bu dövrdə ailədə bəzi məsuliyyətlərlə qarşılaşa və sosial mühitdə çətinliklərlə qarşılaşa bilərsiniz. Münasibətləri gücləndirmək üçün səbirli və anlayışlı yanaşma vacibdir. Çətinliklərin öhdəsindən gəlmək və ünsiyyətdə aydınlıq təmin etmək sizi daha güclü edəcək. 13 Avqust Ailədə və ictimai həyatda xoşbəxtlik və harmoniya gətirəcək. Yaxınlarınızla daha sıx əlaqələr quracaq, ailə bağlarınızı gücləndirəcəksiniz. Bu müddət ərzində siz sosial çevrənizdə daha populyar olacaqsınız və zövqlü fəaliyyətlərdə iştirak edəcəksiniz. Ailədə sevgi dolu münasibətlər qurmaq, sülh və xoşbəxtliyi bölüşmək vacibdir. Münasibətlərdə anlayış və sevgi ilə hərəkət edərək ailənizi və ictimai həyatınızı gücləndirə bilərsiniz.